Samir, Mete tamaşaçılarımız, hoş gördük hər birinizi. Salamlayıram dəyərli tamaşaçılarımıza. Bugün həftəmizin ilk günüdür, bazar ertəsidir və əhval-ruhiyyəmiz çox yaxşıdır. Günə yaxşı başlamışıq. Ona görə də həftə boyunca inanıram ki, bax belə gözəl əhval-ruhiyyə ilə də davam edəcəyik. Görürsüz elə ilk olaraq mətbəxtdən başladım. Əslində elə bir həftədir ki, mətbəxtdən başlayıram. Qonaqlar mən işlədirlər mətbəxtdə, amma bu həftədən etibarən belə olmayacaq. Mən yalnız digər studiyada əyləşib qonaqlarıma suallar verəcəm. Çayımızı da deyəcəm, gətirsinlər, yeməyimizi də gətirsinlər. Mən daha iş görməyəcəm mətbəxtdə. Əziz tamaşaçılar, bu həftə mətbəximizə çox maraqlı olacaq. İrəliyən günlərdə sizlə həftəmizin ya 3-cü ya 4-cü günü nəhayət ki, ilk dəfə olaraq plov hazırlanacaq studiyamızda. Mən çünki bilirsiniz ki, proqram başlayandan elə demişdim ki, nə vaxt aş olacaq, dolma olmuşdu, aş qalmışdı. Və düşünürəm ki, artıq hər həftə bir qonağımız aşla gələcək, inşallah ki. Əziz tamaşaçılarımız, əlaqə nömrələrimizi ekranda görürsünüz. Həmin nömrələrlə bizə SMS-lərinizi yazıb göndərə bilərsiniz. Nəyə görə dedim? Çünki bugün elə qonaqlarımız var ki, tamaşaçılarımız onları çox sevirlər. Və xüsusilə musiqili qonağımız yadımdadır ki, dəfələrlə proqramımızda qonaq olanda ən çox SMS məhz həmin insan olanda gəlirdi. İnanıram ki, bugün də elə olacaq. Və digər qonağımız isə o qədər gözəl bir xanımdır ki, əslində xanımlar xanımları bilirsiniz də təriflənmirlər, amma doğrudan çox gözəl xanımdır, onu təriflənməsəm olmaz. İstəsəm də, istəməsəm də gərək xoş sözlər deyim onun haqqında. Təbii ki, bu zarafatdır, çünki doğrudan da çox gözəl bir xanımdır. Baxmayaraq ki, gəncdir. Çox istedadlıdır və mən onu ilk dəfə də görəndə bildim ki, çox yox, bir neçə ildən sonra Azərbaycanda imzası olan, adı yaddaşlarda qalan, öndə olan aktrisalarımızdan biri olacaq. Çünki həm xarici görünüşü, həm istedadı buna yol verir. Niyə daxı olmasın? Birazdan bu haqda danışacaq qonaqlarımızla. Mən isə vaxt itirmədən istəyirəm ki, qonaqlarımızı studiyamıza dəvət edim. Bu arada çayımızı qoy. Dəmə qoyum, tez. Sonra isə qonaqlarımı sizə təqdim edəcəm. Çünki gələn kimi hamısı çay istəyir, əziz tamaşaçılarımız. Aha, çayımız dəm alacaq. Məhz salam. Mən də keçim studiyamıza qonaqlarımızı dəvət edim. Əziz tamaşaçılarımız, ilk olaraq elə gözəl bir xanımı dəvət etmək istəyirəm ki, həftəmizin ilk günü gözünüz gözəlliyi görsün ki, əhval-ruhiyyəniz daha da yaxşı olsun. Sumqayıt Dövlət Dram Teatrının istedadlı gənc aktrisası Aynur xanım buyursun. Xoş gəlib, səfalar gətirib. Aynur artıq yeni işlərə imza atıb, birazdan danışacaq parkda. Xoş gördük. Elə bir tıx-tıx xanımdır. Necəsən, Aynur? Tamaşaçılarımızı da ürəkdən salamlayıram. Çox sağ ol, əzizim. Sən necəsən? Yaxşıyam. Sən yaxşı olasan. Sən də gördüm, yaxşı oldum. Hər dəfə Aynurla bərabər proqramda olanda doğrudan da bir-birimizdən xəbərsiz. Eyni rəngdə geyinirik. Bugün görürük ki, yenə eyni geyinmişik. Və əziz tamaşaçılarımız, Aynur artıq yeni mövsümdə yeni xəbərlərlə gəlib, yeni işlərlə gəlib, birazdan özü danışacaq. Görmürsünüz, necə sevinçli belə ürəklə gəldi studiyamızda. Aynur, buyur, əyləş yeni studiyamızda. Və əziz tamaşaçılarımız, növbəti musiqili qonağımızı dəvət etmək istəyirəm. Bugün çox təəssüf ki, sazını gətirməyib. Çünki mənim bugün çox maraqlı bir fikrim var idi, amma təəssüf olsun ki, bugün onu reallaşdıra bilmədim. Bugün qərara gəlmişdim ki, Aynur mətbəxtdə olmasa, deyəcəm ki, sazda bizim üçün bir mahnı ifa elə. Yəni, planımda oydu, amma sağ olsun bizim qonağımız sazı gətirməyib. Söhbət Aşıq Mübarizdən gedir. Xoş gəlib, səfalar gətirib, buyursun Mübariz. Bizi salamlasın, sonra isə musiqimiz olacaq. Xoş gördük. Necəsən Mübariz? Sağ olun. Siz nə tərsiz? Biz yaxşı. Xanımı da xoş gördük, xoş gəlib, sabah gətirib. Mən bilirsən də sənə verişinə gələndə gülə-gülə gələm, ürək açıq gələm, şən gələm. Çünki aparıcılar çoxdur, amma Leyladan yoxdur. Leyla bir dənədir. Təşəkkür edirəm, çox sağ olun. Əvvəl tərifi sevmirdim, indi amma qəbul edirəm. Mənim mahnılarımın Leyla. Hər zaman tərifi sevirlər.
Deyil, mənim mahnılarımın üçü də səssizdir deyinə. Yəni ona görə mən səssiz gəldim bu günə. Bugün istədi fərqlilik olsun. Fərqlilik olsun. Hətta mübarizə dedim ki, Aynur xanım yeni-yeni ifa eləməyə başlayıb. Təbii ki, bu zarafatdır. Bəlkə də ifa elədi, bilmirəm, amma yəni mən bunu zarafat olaraq dedim. Biz artıq mahnı bəstələyirdi Aynur xanıma. İlk musiqimiz səslənsin mübarizə, sonra söhbətimizi davam edək. Bəyəlinizə aid gələcək ilk musiqi. Nə gözəl, dinləyək. Çalınsın bəbə, arzular alışan, çim olsun bəbə. Bəy gəlin havası, çalınsın bəbə, arzular alışan, çim olsun bəbə. Təşəkkür edirəm Mübariz, çox sağ ol. Gözəl musiqi səsləndi və elimizdə hər zaman toy bayram olsun, toy büsat olsun. İnşallah Aynur xanıma deyirəm ki, musiqi gedəndə deyirəm inşallah xeyir iş tutmanda mütləq bax bu mahnını mən rəqs edəcəm. Doğrudan gözəl musiqidir. Yeni fanda hə Mübariz? Yox, bunu harcısa deyim də bir 3-4 ay olar. Amma yeni ifamın 2 dənə ifadır. Ona Allah qızı sənin verişində ilk dəfə olaraq oxuyacaq. Eksklüziv olaraq birazdan olacaq. Bəli, əziz tamaşaçılarımız, əlaqə nömrələrimizi ekranda görürsünüz. SMS-lərinizi yazın, göndərin. Birazdan irəliyən dəqiqələrdə təbii ki, SMS-lərinizi də səsləndirəcəm. Sən çayını iç, Mübariz. Təzə
təklif elədim, biraz belə deyir, nəfəsini dər, mən Aynur xanımla söhbətimizə davam edim. Çünki bir saat inanın o qədər tez keçir ki, fərqinə belə varmırıq və müəyyən suallar olur ki, deyirəm, proqram bitdi və mən onları təəssüf olsun ki, nə sual verə bildim, nə cavabını ala bildim. Aynur, işlərin necədir? Yeni mövsümdə teatrda nələr var, nələr yox? Sonra birazdan keçəcəyik əsas xəbərə. Yeni mövsümə başda baş rejissorumuz olmaqla, Firdur müəllim Məhərrəmov olmaqla bütün teatrımızı, kollektivimizi salamlayıram. Hal-hazırda çox gözəl bir iş rejimindəyik. Tamaşalarımız var ki, hansı ki biz onları artıq təhvilə hazırlaşırıq. Uçqun tamaşamız var, Vasif Məmmədovun quruluşçuluğu ilə rejissorumuz, çox dəyərli rejissorumuzdur. Sonra Ezov tamaşamız var, Namiz Şir Məmmədov, buradan boluca salamlar söyləyirəm. Sonra Varlı Ev tamaşamız var, Firudin Məli Məhərrəmov, yenə deyirəm, baş rejissorumuz, xalq artimizin, artistimizin quruluşçuluğu əsasında. Çox istəyirəm, gəlin o tamaşanı izləyim. İnşallah vaxt tapan kimi gələcəm. Bir də yuxu tamaşamız var ki, hal-hazırda gözəl balaca dostlarımız üçün hazırlanır, uşaq tamaşasıdır. Onu da Fuad bəy Kazımov hazırlayır. İnşallah ki, bu tamaşaların hamısında da iştirak edirəm. Hamısında, maşallah. İmkan vermə başqa tamaşalarımız. Yox, əstəğfurullah, əstəğfurullah. Sadəcə, teatrımızda gənc aktyorların azlıq təşkil etdiyi üçün artıq bütün tamaşalarda, yəni bir çox tamaşalarda biz gənclər iştirak edirik. Böylərimiz çox iştirak ediblər. İnşallah ki, biz də onların yaşına çataq, onların qazandığı uğurları qazanaq. Allah hər kəsin canını sağlam eləsin. Bu ərəfələrdə də təzə seriallarım başlayıb, çəkilişlərim var. Xeyirli uğurlu olsun. Çox sevindim, həqiqətən. Çox sağ olun, təşəkkür edirəm. Əslində, çoxdan gözləyirdim. Amma əsas odur ki, gec olmadı, vaxtında oldu. Serialın adı və orada hansı obrazı canlandıracaqsan yeni mövsümdə tamaşaçılarımız da bilsinlər. Serialımızın ən əsas, önəmli rejissoru Rövşən müəllim İsaqdır. Daha sonra Vüqar müəllimdir, İlxan müəllimdir. Amma kinomuzun adı Yuxu kimidir. Yəqin ki, bir çox insanlar baxırlar o filmə, o seriala. Çox gözəl serialdır. Yəni, mən evdə olmadığım üçün elə bir şeylər olurdu ki, mən izləyə bilmirdim. Yəni, serialın gedişatından xəbərim yox idi. Amma yavaş-yavaş izləyirəm. Artıq bir insan o işin içində olanda onu özünə borc bilir ki, mən də izləyim, mən də görüm nə var, nə yox, necə oynayacam, nə oynamalıyam, burada məsələ nədir. Belə. Amma mübariz, mənə gəlir ki, ilk serialdır, Aynur, hansı ki çəkilirsən? Əslində... Yəni, belə deyilir, daimi rol olaraq. Daimi olaraq, bəli, ilk serialımdır. Amma belə kinolara da çəkilmişəm. Hətta onun qala gecəsini gözləyirik bu yaxınlara. Dostum, qardaşım, türk qardaşlarımızdan birgə çəkmişdik o filmi. O da çox maraqlı filmdir. İnşallah ki, tez bir zamanda onun da təqdimatı olar. İnşallah. Məncə, mübariz gələcəyin ulduzudur. İndidən artıq ulduzdur. Maşallah olsun. Allah sonra işlərində... Çünki mübariz, çox sevinirəm ki, bax, bizdə gözəl qızlar var da, niyə axı onlar öndə olmasın? Bax, siz xarici filmləri izləyirik, deyirik ki, türk serialında hansısa aktrisalara baxırıq. Hə, nə qeyindi, bugün necə bəzəndi, necə saç düzüm elədi, gözəllərdən söhbət gedir də təbii ki. Amma bizim Azərbaycan qızları doğrudan çox gözəldir, amma təəssüf olsun ki, Ekranda bəzən o gözəllərin çoxunu görmürük də, yəni gözəllər azlıq təşkil edir. Bilirəm, mən digər aktrisalarını yazacaqlar proqramdan sonra. Amma neyini mən reallığı, yəni danışmağı sevən bir insanam. Söhbətimizə davam edəcək, amma hal-hazırda bizi çox hörmət etdiyimiz, dəyərli dostumuz izləyir. Gözəl müğənnimiz Mənzurə Musayba izləyir. Salamlayıram, ekran qarşısında hal-hazırda eləşib, bilirəm ki, bizə baxır. Salamlarımı göndərirəm. Bu yaxınlarda da bir məclisdə idi, gözəl mahnılar ifa edirdi, bizdə rəqs edirdi. Salamlarımı çatdırıram inşallah. Bu həftə, gələn həftə hansı gün alınsa, mütləq proqramımda gözləyirəm sizi.
SMS-lərinizi birazdan səsləndirəcəm, əziz tamaşaçılarımız, söhbətimi davam eləmək istəyirəm. biraz aləmi qarışdırım bir-birinə. Doğrudan da, bax, bir çox aktrisalarımız dəvət alıb, yəni dəvət eləmişəm proqrama. Mən hər zaman çalışıram ki, gənclərə əlimdən gələn qədər dəstək olum. Çünki doğrudan da istedadlı gənclərimiz çoxdur. Sadəcə olaraq çalışmalıyıq ki, onlara biraz dəstək olaq. Yəni, hərə öz sayəsində, təbii ki, biz də bir televiziya olaraq, veriliş olaraq hər zaman gənclərə dəstək olmuşuq. Amma baxırsan ki, gözəl xanımlarımız çox deyil, sadəcə olaraq baxımlı, baxımsız xanımlar var. Amma mən çox istəyirəm ki, yəni, efirə çıxan, ekran qarşısına çıxan xanımlarımız biraz baxımlı olsunlar. Çünki doğrudan da televiziya sayəsi gözəlliyi sevir. Yəni, doğrudan da yəni ilk olaraq xarici görünüşə baxılır, sonra istedada baxılır. Yəni bu belədir. Ona görə də xanımlarımız biraz sözünü kəsirəm Leyla xanım. Əsas da odur ki, şans da gərək olsun da. İnsanda bəxt, talih gözəl şeydir. Gərək şansın da olsun ki. Əlbəttə o heç o başqa məsələ. Amma bugünkü gün yəni kimsə artıq hansısa bir serialda rol alırsa, təbii ki, o serialda ola bilər ki, o hansısa bir rolu canlandırır. Mən özüm dəfələrlə seriallarda rol almışam. Məsəl üçün, baxımsız bir xanım obrazı olub. Təbii ki, orada rejissor nə deyirsə, mən də ona uyğun, məni qrim edirlər, geyimim falan. Bu normaldır. Amma hansısa serialdan artıq sən tanınırsan və səni proqramlara dəvət alırsansa, deməli, artıq sənin şansını gətirib. Və çalışmaq lazımdır ki, yəni söhbət bahalı geyimdən getmir. Bahalı makyajdan da getmir. Əsas o ki, zövq olmalıdır və görürsənsə, bir insan olur da çətinlik çəkir. Yəni, hər kəs də təbii ki, bu yaxşı alına bilməz. Bilən bir insanla məsləhətləşsələr məncə gözəl olar. Çünki bəzən həqiqətən də o qədər gözəl xanımlarımız var ki, görəm ki, amma çox təəssüf olsun ki, biraz yəni makyaj mı deyim, geyim mi deyim, düzgün seçmirlər və doğrudan onda çox təəssüflənirəm. Çünki gözəlliyi niyə də daha da yaxşı şəkildə nümayiş etdirməyik. Baxın, bizim əlimizdədir. Bugünkü gündə maşallah olsun ki, sosial şəbəkələrdə hər şeyi paylaşırlar. Qəbilə zövqlə bağlı, yəni bir neçə saatınızı alacaq və girib təbii ki, oradan məlumat ala bilərsiniz. Bu arada Aynur xanım da təbii ki, model olaraq da fəaliyyət göstərir. Geyimləri də nümayiş etdirir. Bəli, belədir. Aynur xanım hələ gəncdir, inşallah gözəl günlər. O irəli addım atan günləri qabaqda olar inşallah. Əlbəttə, inşallah, niyə də olmasın. Əziz tamaşaçılarımız, bir neçə SMS-inizi səsləndirim, sonra mübarizlə söhbətimizi davam edəcək. 3059 nömrəli abunəçimiz yazıb, salam Leyla xanım, necəsiniz? Mübariz bəy və Aynur xanımı da salamlayıram. Aynur xanımı artıq yuxu kimi serialında gördük, uğurları bol olsun. Hürmətlə Bakıdan Yəmən xanım, bizim daimi tamaşaçımız. Salamlayıram sizi, Yəmən xanım, var olasınız. Sizdən sizə qıcaq da olsa salamlarımı yetirirəm. 8922 nömrəli abunəçimiz yazıb, salam gözəl qonaqlar yəqin ki, yazmaq istəyib, mübariz müəllimi salamlayıram, necəsiniz? Aynur xanımdan xahiş edirəm ki, Fəxri ilə Məryəmi incitməsin. Söhbət kimdən getməm müəllim. Mən birinci elə bildim ki, Məryəm aktrisa Məryəm. Məryəm xanım bizdə Yuxu kimi serialında baş obrazlardan biridir. Və Məryəm xanım və Fəxri bəy. Mən sizə deyim ki, ilk serialdan artıq ikinci serialımız göstərildi. Hara gedirəm? Tənqid, yəni belə pis rəylər, elə şey eləmə, ayırma onları falan. Yəni, burdan bir şey nəzərinizdə çatdırmaq istəyirəm ki, dəyərli izləyicilər, mən orada... Həm roldu, həm yəni mən Zara deyiləm, mən Aynuram. Həm də ki, orada ilk dəfədən mənə, yəni orada rejissor elə bir qurub ki, elə bir şey qurub ki, mən bilmirəm orada Fəxrinin həyatında kimsə varmı, yoxmu. Yəni, normal olaraq bir insanın bir insandan xoşu gəlməsi kimidir. Yəni, mən orada, ay, bunun həyatında kimsə var, elə bir şey yoxdur da. Yəni, bunu mən belə çatdırmaq istədim ki, məni çox tənqid eləməyim. Əslində, bir aktrisamız vardı, Cəmilə Tağızadə. İnşallah ola bilər ki, bu həftə ya gələn həftə bizim efirimizdə qonaq olacaq. O, Türkiyədə ailə həyatı qurdu və bir müddət səhnədən uzaqlaşdı, yenidən qayıdıb, çox sevinirəm ona. Çünki doğrudan da çox istedadlı aktrisadır və mübariz inanırım sənə ki, yəni, bütün obrazlarda çoxluğunda çoxluq təşkil edir, mənfi obrazı canlandırırdı və hər kəs də inandırmışdı ki, elə bil, hamı elə bilirdi ki, həyatda o xanım elədir. Amma
tam əksidir, çox deyib gülən, çox mehriban, çox gözəl qızdır doğrudan da. Çünki o qədər mehriban bir xanımdır ki, yəni həyatda onu tanıyan insan heç vaxt yəni qəbulana bilməz ki, bu obrazı bu canlandırır. Amma tamaşaçılara onu inandıra bilmişdi. Bu təbii ki, aktrisanın peşəkarlığından irəli gəlir. Çünki əgər bir səni hal-hazırda izli və bunu sənə deyirlərsə, deməli sən onlara inandıra bilmişsən ki, obrazı mən canlandırıram. Əziz tamaşaçılarımız, SMS-lərinizi yazın, birazdan davam edəcəyik, biraz da Mübarizlə söhbətinizi davam edək. Mübariz, Azərbaycanda deyildin. Hara getmişdin? Hollandiyaya. Bax, görürsüz. Ağdanların toyunu, orada Müşid qardaşım. Mikrofon zəhmət olmasa. Bax, bunu danışdınız. Hollandiyaya getmişdin. Mən bilmirəm, həyatda çox pozitiv olduğum üçün proqramlarım hər zaman belə pozitiv keçir. Yoxsa bu nədən irəli gəlir? Hələ də araşdırma aparım, 10 il də araşdırma aparım, hələ buna cavab almamışam. Deməli, ümid edirik ki, sizin səsiniz efirə gedir. Hə, ümid edirik. Gedib, hə, hə, yox, qaydasındadır. Olan deyək. Bilsiniz, rejissorumuz Orxan Bey deyib ki, mübariz Hollandiyanı gərək biraz gür şəkildə eşitsin izləyicilər. Ona görə o mikrofona deməlidir. Yəni, mən bildim söhbət nədən gedib. Ev yoxsa biraz Hollandiya sərgüzəşlərini fikirləş. Nələr olurdu, olub, neynəmsən, mən SMS-ləri səsləndirim ona kimi. 0787 nömrəli abunəçimiz yazıb, Arif müəllimdir sizi izləyən, salamlayıram qonaqlarınızı. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram. 5084 nömrəli abunəçimiz bizi salamlayır. 2216 nömrəli bizə tamaşaçımız yazıb, salamlayıram, mətbəx olacaq mı? Əlbəttə, mətbəx olacaq. Sadəcə olaraq, Aynur xanım indi yeni serialda rol alır, çox onu istəmədik, əziyyətə salaq. Artıq mətbəximizdə yeməyimiz hazırdır, biraz da mətbəxə keçəcəyik. Amma ki, düşünmüşdük ki, Aynur xanımı bugün cəzalandıracaq. Vay, vay, vay. Sazda ifa edəcəkdir. Olmadı, əziz tamaşaçılar. Mən bilseydim ki, Aynur xanım sazda burada ifa edər mi, saz gətirərdim. Aynur xanım gözəl şehir də deyir. Bugün istəyirdim ki, sazda da ifa eləsin, amma qismət olmadı. Bu arada mən dəyərli həmkarım, aparıcımız Şəlalə xanım Nərimanı salamlayıram. Bugün maşallah çox gözəl görünür. Bugün səhər-səhərdən gözüm ancaq gözəllik görüb də. Yəni ona görə əvvəl ürəyim çox yaxşıdır və inanıram ki, həftə boyunca da belə olacaq, inşallah deyirəm. Bugün çox gözəl görünürsünüz, göz dəyməsin və inşallah əziz tamaşaçılarımız bu ay, ayın sonu, gününü tam demirəm. İnşallah ki, Şəlalə xanımın doğum gününü mətbəx bəhanədə qeyd edəcək ilk dəfə. Çünki çox sevmir, elə təmtərahlı ad günləri. Amma biz bacısı Yaqud xanımla artıq bunun qərarını vermişik. Ad gününün aşı da hazırdır, səbəbkar da hazırdır. İnşallah ki, ayın 27-si 5-ci günə həftənin səfələməmsə cümə gününə düşür. İnşallah ki, proqramımızda gözəl bir doğum günü qeyd edəcəyik. Təbrik edirəm mən də. Mən də təbrik edirəm, inşallah. Kim aşı yemək istəyir, gələ bilər. Başda mən eləşəcəm o zaman. Nə bax, istəyirsən, qapımız açıq sizinizə. Və aşıdan söz düşmüşkən, aşıq mübarizi mən buradan ailəsini salamlayıram. Xüsusilə anasını, Allah can sağlı versin ona. Və buradan xanımı biz izləyir, övladlarına salam göndərim. Bir dəfə bizim həmkarımız Samirin proqramında tam səmimdə bir aş gətirmişdi Aynur. Mən aşı çox sevirəm, o qədər ləzzətli idi. İnşallah ki... Deyirəm, bizə qonaq gəl, çəkilişi bizdə elə. İndi söz verib də görə inə. İnşallah yeni ildə elə Aynur xanımla bərabər gələrik sizə. Olar, olar. İnşallah ki, belə bir planım var. Hələ deməyim öncədən, sonra düşmür mənə. Öncədən, hə, mənə də düşmür. Leyla xanım, mənim ikinci yazdığım mahnı. Hollandiyada qalmışdıq, mübariz. Yox, Hollandiyaya getmişdim Mürşid qardaşımın oğlunun toyuna, Fərhadın toyuna. Çox möhtəşəm bir toy keçdi orada. Əslən, mənə də aparacaqdı əziz tamaşaçılarımız, amma gedib gələndən sonra dedik ki, gəlməcəm. Yaxşı ki, sosial şəbəkələr var, kim nə edin, kim nə edin, xəbərim olur. İnan ki, özləri seçdilər, oxuyan xanımı, özləri seçdilər. Mən sadəcə vasitəsi oldum onun vizalarını, sənətlərini düzəltməyə. Amma gözəl bir toy keçdi. İndi inşallah bizi orada dəvət edibdilər Fransiyaya.
Mən sənə söz verdiyim kimi, mən sənə Allah qoysa dekabrda Fransaya aparacağam. Mən Fransaya getmək istəyirəm, İtaliyaya getmək istəyirəm. İnşallah bu il. Fransaya söz verirəm. Əsas dekabrda səndən gözəl Fransadan postlar gözləyəcəm, gözəl şəkillər gözləyəcəm. Deməli, artıq keçən ildən etibarən özümə söz verdim ki, məndə bir xüsusiyyət var. Hansısa bir ölkəyə gedirəm, orada mənə xoş gəlirsə, artıq ancaq ora gedirəm. Yəni başqa bir yerə getmək istəmirəm. Keçən ildən baxdım ki, hər ay mən harasa gedirəm, amma eyni yerlər, eyni yerlər artıq maraqsızdır. Və dedim ki, yox, bundan sonra hər il ən azı bir olmadığım ölkəyə gedəcəm və keçən il ikisinə getdim və çox istəyirdim ki, Dubaya gedim. Çünki iki dəfə getmək istəmişəm, ikisində də işim çıxdığı üçün biletlərim yanıb gedə bilməmişəm. Deyir, atalar üstəndir, axır ki, qismət oldu. Sankt Peterburqda oldum, çox istəyirdim oranı görmək. Orada da oldum elə həmkarım Samirdən bərabər. İnşallah Fransanda mübariz mənim söz verdi. İnşallah. Amma mənim bu məhərrəmi yayında mənim ən gözəl səyahətim oldu. Şəhidlərimizin evində, evini yad elədim. Və 10 gündə qaldım Möcüzəlin Aftalanda. Ora mənim dostumun, qardaşımın yeridir. Qoca qardaşımın, onun elə adına mahnı yazmışam. O həm xeyriyyəsi bir oğlandı, atası Yerşən əmini buradan salam edirəm. Biləm ki, hamısı yığışıb bizə baxırlar. Salamlarını mamasına salam göndərirəm. Maması biraz sizə nəyə nasaz deyib, Allah şəfa versin. Bacısı İrkaniyə salam göndərirəm. İrkaniyənin də şirin uşağı var bir dənə, Nurka, ona da salam göndərirəm. Vahidə də, balaca Yerşənə də, hamısına buradan uzaqda olursa salam göndərirəm. Və qoca qardaşım da mahnısını inşallah, indi ikinci oxuyaram onu, təzə yazmışam. İnşallah, mübarizindir. Gələk növbəti dəfə Naftalana mən gedim ki, istirahətə, salamları mən deyim növbəti verilişdə. Necə yaxşı baxıblarsa özünə. Orada inan Allaha, çox gözəl həmin mehriban həkimlər var. Orada nə qədər tanıdığım həkim xanımlar varsa, hər birisinə salam göndərəm. Həkim demişkən, mən buna özümə borc bildim. Salamlardan söhbət düşmüşkən, mən də çox dəyərli anam, Sumqayıtın nömrə bir həkimi. Biz də salamlayırıq mama. Salamlar söyləyirəm. Bir nəfər ama mənim üçün. Demək istəyirdik ki, bəzi mənim anam həkimdir. Bəli, həkimlərdən söhbət düşdüyüm mən də özümə borc bildim. Nə gözəl. Bütün həkimləri salamlayıram. Salamlarımı göndərəm, mən də bütün salamlara qoşuluram. Əziz tamaşaçılarımız, mən sizlə bizim bəzi tamaşaçılarımızı salamlamaq istəyirəm. Allah hər birini var eləsin. Hər birinizi qorusun. Doğrudan da nə yaxşı ki, siz varsınız. Sizə görə ruhlanırıq, hər zaman çalışırıq ki, nəsə yeniliklər edək, məhz sizlər üçün. Növbəti musiqimiz səslənsin, dinləyək, sonra söhbətimizi davam edəcək. Sen yanına inan ki gün
kasıbların ehvalına, daima yanındır kocan. Dostlar asirdaştır kocan, bak bile yoldaştır kocan. Duran boyda hamur değil, değerli kardeştir kocan. Dostlar asirdaştır kocan. Güzel ifa için. Aynı hanla rəqs eləmək istirdi. Dedim ev yoxdur. Sonda rəqs eləyərik. Hələ biraz dincəl. Çünki birazdan sonda yazdığım mananı 3 gündür Ruslan Səfərovundan götürüb gəlmişəm sizin verilişə. Nə gözəl. Nə gözəl. 3 gündür götürmüşəm onu. Yəni belə havalarda Leyla xanım adamın həqiqətən də ürəyindən keçir ki, gəlsin bir kənd yerində dincəlsin, kənd havasına. Doğrudan çox gözəl. O da orada adam həqiqətən dincəlir. Mahnıdakı Aynu xanım sırf kənd həyatına aid bir mahnıdır. Onu düşünmüşəm ki, yəni bizim kəndimiz ən gözəl kətlərdəndir. Niyə mən bir mahnı yazmayım kəndimizə? Nə gözəl. Özdə yazmışam, altdan da paylaşmışam ki, bütün kətdə yaşayanlara gəlir bu ifa. Nə gözəl. Mən Azərbaycanımızın ümumiyyətlə hər bir qarışını, hər bir bölgəsini ayrı-ayrılıqda çox sevirəm. Yəni, elə bir insan ola bilərəm. Mən Azərbaycanımıza həqiqətən də aşıqam. Deyim ki, məsələn, başqa bir ölkəyə gedərəm 1-2 gün, 3 gün, 5 gün qalaram. Amma yəni Azərbaycanın yerini, vətənin yerini heç nə verir. Çünki hara getsə də, təbii ki, insan ilk dəfə gördüyü yer maraqlı gəlir. Çünki orada olmuyor, baxı. Hər şey ona təcrübləndirir ki, biz də bu yoxdur, yəni nəsə şəkil çəkdiririk, xüsusilə xanımlar marağında olur. Amma onu gördükdən sonra və çox yox, heç gün də keçmir, bir neçə saat sonra deyirsən ki, bizdə məsəl üçün filan yerin yanında, bura nədir ki? Doğrudan da Azərbaycanımız günü-gündən gözəlləşir, çox gözəldir. Hələ qoy Allah qoysa Kəlbəcər alınsın, bəs sizi aparım ora. Görün cənnət məşəl. Kəlbəcərlisiniz. İnşallah. Yəni, deyirəm ki, onların qanı bahasına mən gəlmişəm də bu torbaqlara 30 ildən sonra. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə olsun ömür versin, bir də ki, Allah əsgərlərimizi qorusun. Amin, amin. Allah hər birini qorusun. Hərbiçilərimiz də bilirəm ki, proqramımızı vaxtları olanda izləyirlər, çünki SMS yazıb göndərirlər. İnanın ki, onların SMS-ləri mənim üçün o qədər dəyərli olur. Mən buradan hər birini salamlayıram, xüsusilə ailələrini salamlayıram. Doğrudan da nə gözəl bizim Azərbaycanda ailələrimiz var ki, bax, belə igid oğullar yetişdirirlər. Doğrudan da vətən sevgisi ilə, vətən üçün canından keçirlər. Biz bunun bəzən sözdə deyirik, onun dərinliyini çox insanlar ola bilər ki, dərk eləmir. Amma doğrudan da insanın canı o qədər şirindir. Görürsünüz, bir barmağımız kəsiləndə həm əsəb oluruq, yəni hamıdan küskün oluruq. Amma bir insan ki, bilə-bilə, yəni, ölümə gedir, yəni canından keçəcək və ona
belə deyim, gülər üzlə gedir. Hmm. Təbii ki, bizim oğullarımız var, iki doğullarımız. Allah hər birini qorusun, qazilərimizə Allahdan şəfa diləyirəm. Şəhidlərimizə Allah rəhmət eləsin, ailələrinə səbir diləyirəm buradan. Və əziz tamaşaçılarımız, SMS-lərinizi yazın, göndərin. Proqramın sonunda vaxt çatsa səsləndirəcəm. Olması təbii ki, bilirsiniz ki, növbəti gün, yəni sabah mütləq səsləndirəcəm. Mübarizdən birazdan ifamız olacaq, hələ ki, vaxtımız var. Və Aynurla istəyirəm söhbətimizi biraz davam edeyim. Sonra keçəcəyik. Təbii ki, mübarizdən söhbətimizin davamı çayını içsin mübarizdə bu arada. Aynur, mikrofonu mübariz daha bərk yapışıq mikrofonla. Ayaqdan maaş alıyorum mən efendim. Aynı xanımın mikrofonu. Mən də taxılıb fiyə. Yox, Orxan bəy dedi ki, bu qoy mikrofondan Hollandiyada olanlar mikrofondan çünki daha görə eşidilsin. Leyla xanım, mən sizin stüdyanızı çox bəyəndim. Təşəkkür edirəm. O bir stüdyanızda həm də ki elə olurdu həftədə bir neçə dəfə görüşürdü. İndi bir müddətdir görüşə bilmirik. Mən gəldim, yeniliklər gördüm. Həm böyüyüb, olsun. Hə, həm böyüyüb, həm mebellər dəyişib. Yəni çox gözəlləşib. Hə, mən bəyəndim, çox qəşəng. Əslində bizdə proqramda iki qonaq olur. Bəzən də xüsusi günlər olur ki, bu yeni il ərəfəsində bizim gözəl, təbii ki, bizim bayramımız Novruz bayramı. Elə adətlərimiz var ki, biz çərşənbə günlərində qonaq sayılarımızı artırırıq və onda biraz görürdüm ki, yox, yer darısqal olurdu. Daha çox maraqlı olur məncə qonaq sayı da artıq olanda. İndi isə, maşallah, qonaqlarımız hamısı danışandı. Hmm. Ona görə bir saatə çatdıra bilmirik. Ona görə çalışırıq ki, iki qonaq olsun. Amma qonaqlarımız belə danışan olmasa, üç qonaq bəlkə dilənmək olar, amma hələ ki bu olmur. Hələ ki iki. Hələ ki bu olmur, çünki proqram bitən kimi görəm mənə necə tərs-tərs baxırlar ki, bizələ nə danışdıq, amma ki onlardan da başqa qonaq olmur. Aynur, seriala dəvət alandan sonra bu gənc aktrisalar arasında necə reaksiya oldu? Valla, mən çox sevinirəm ki, bizim teatrda, Sumqayıt Dövlət Dram Teatrında gənclər arasında heç böylərdə də yəni, o qədər şahid olmamışam. Nəsə bir paxıllıq, nəsə bir ayağını dartmaq deyilən bir şey. Olsa da onu sizə bildirməyəcəklər. Yox, mən biraz hissiyyatlı insanım. Mən elə şeyləri hiss eləyirəm. Məsələn, kim mənə salamı necə verərsə, onun məqsədi nədir belə, onu belə şey eləyirəm, hiss eləyirəm. O baxımdan, yəni hələ ki görürəm, yanımdadılar, sevinirlər uğurlarıma. Hələ ki gördüyüm budur, inşallah, belə də davam eləyək. Ahir kimi belə olar. İnşallah. Mən buradan hər dəfə deyirəm, uğurlarım bol olsun. Çox sağ olun. Amin, təkrarçılıq olmasın. Doğrudan da Sumqayıt Dövlət Dram Teatrına başda rejissorunuz olmaqla bilirsən ki, aktorlarımız da bizdə qonaq olublar. Hər birinə ayrı-ayrılıqda özlərinə görə hörmət edirəm. Doğrudan çox gözəl kollektivdir. Həqiqətən bu belədir. İndi biz zarafat xətrinə nəsə söz deyirik, paxıllıq falan, amma doğrudan da çox mehriban kollektivdir. Mən sanki elə bilirəm ki, onlar bir ailədir. Oradan kimsə dəvət edəndə elə bilirəm ki, ailənin hansısa bir üzvünü dəvət etmişəm. Doğrudan belədir. Hər birini salamlayıram. Həm də çox cəfakeş kollektivi, həqiqətən işə, sənətə canlı belə fəda edən kollektivi. Ona görə də mən şəxsən yəni çox fəxr edirəm ki, elə bir kollektivimiz var. Bir ara həvəsə düşmüşdüm. Bir iki il bundan qabaq sözünü kəsirim. İstəyirdim ki, mən də teatrda çalışım. Çox istəyirdim, amma təəssüf olsun ki, canlı efirlə bağlı onu heç cür bir araya gətirə bilmədim. Amma çox istəyirdim, çünki doğrudan da təmirdən sonra da teatr o qədər möhtəşəm olub. Və orada çalışanda hər kəs öz əziyyəti ilə, mən deyərdim ki, o yerə gəlib. Və buradan hər birinə salamlarımı çatdırıram. Bilirsiniz ki, hər həftədə Sumqayıt Dövlət Dram Teatrından aktorlar bizim qonağımız olurlar. Çox sağ olun ki, biz onları dəvət edirik. Siz də Dünya Televiziyası kanalı olaraq, yəni bizə dəyər verirsiniz, bizə hörmət edirsiniz, bizi dəvət edirsiniz, xalqımıza daha da belə tanıdırsınız. Sizə də təşəkkür edirik. O barədə Leyla xanım birinci yerdə. Deməli, mübariz Anir ki, üç dəfə qonaq oldun, mətbəxtə necə işlətdim sonra, gördüm daha gəlmək istəmir. Alınmırdı. Alınmırdı. Biraz danlırdım onu, deyirdim ki, çay yaxşısız, yeməyə yaxşı hazırla. Öyrədirəm də nəyi pisti ki, bax, indi bugünkü gün kimi dəvət eləm, görəm, deyir ki, mətbəxtə nə hazırlayacaq, ürəklə artıq. Görəm ki, maşallah, yox, yəni iş var xanımlarımızda. Mən amma o sualı vermədim. Deməli, proqram başlamıyım mübariz.
çaydan bilirəm. Deyirəm ki, ondan çay verin. Bir dənə quru çay mənə verib, vermişdə deyirsən ki, mən kömək eləmişəm ona çaydan deməkdə. Dedim, bərək Allah. Geçən səfər demişdin, kömək eləmişsən, indi hiç olmasa bir təriflə. Gör yemək pişirsən olardı. Mübariz, istəyirəm biraz da sənlə söhbətimizi davam edək. Yazdığın mahnıları müğənnilərimiz də ifa edəyiblər. Və hətta duetlərin də olub. Yeni duet haqqında necə düşünürsən, yoxsa hələ yox? Vallahi hələ düşünmürəm, çünki elə bir insanda yoxdur axı. Çünki mübariz kimi tanıdır, kimi mehriban olsun. Kimi çıxarır ekrana, tanıdır. Adımı çəkir. Çünki bilir ki, mən saznanam. Ona görə də yazdığım mahnıları adımı çəkmirlər, eləmirəm. Adını deməyəcəm. Bu yaxınlarda da bir müğənnini eşitdim ki, ilk dəfə mübariz onu, yəni televiziyalara çıxarıb, ona dəstək olub. Yəni, mən həqiqətən nə o xanımdan onu eşitməmişdim. Biraz da danışdım, indi adını deyəcəm. İndi də çox məşhur xanımdır. Mənim xanımdan tanındı, indi daha çox məşhur xanımdır. Aha. Hə, mən yəni onu iki dəfə eşitdim. Çünki o xanımı bir neçə dəfə proqramlarda görmüşəm, amma yəni eşitməmişəm ki, sən adını çəksin açığı. Ona görə adını çəkmək istəmirəm. Yəni biləndə dedim, maşallah olsun, mübariz elə kimin əlindən tutub səhnəyə gətiribsə, hamısı mənim. Ona görə də heç kimə vermirəm, yazdığım mahnıları özüm oxuyuram. Elə özüm oxuyacam, diz edirsən mübariz, elə məncə də özün oxu, çünki nə də oxumuyorsan gözəl də alınır. İndi bu mahnını yazmışam məsəlçün, üç gündür, inanın ki, bütün rayonlarda nətər trend olubsa mahnı, yəni hamı görürəm ki, çəkir, atır bu, dünənlərim bir xanım var, elə buradan da salam göndərirəm. O da bəyimizi, gəlimizi öz maşınında aparıbdır. Maşında çəkib də o mahnı ilə, yəni kənd havası. İndi oxuyacaq, ondan öz aparır. İndi ifa eləyəcəksiniz. İndi ifa eləyəcəyəm mahnıdır. Yəni, çox gözəl tutub da bu mahnı. Yəni, biləm ki, kənddə bu mahnını rayonlarımızda sevirlər, hamı sevir. Nə gözəl. Əziz tamaşaçılarımız, bizə rejissorumuz deyir ki, ayrılan vaxt sona çatır. Sonda musiqimiz olmalıdır. Biz elə mətbəxə çatdıra bilmədik. Vaxt necə çox tez keçdi. Əslində, mətbəxtə artıq yeməyimiz tam hazırdır. Amma ən azından istəyirdik ki, onu nümayiş etdirək, masaya gətirək. Amma doğrudan vaxt çox tez keçdi. Sabah ilk olaraq mətbəxtdən başlayacaq. Biz artıq belə eləyirdik. Amma biz artıq, deyir ki, rejissorumuz deyir ki, toyuq bezdi sizi gözləməkdən. İnanın ki, artıq iki həftə olar ki, biz mətbəxtdən başlayırıq. Çünki bura ki keçdi, o qədər söhbət dalıcı və mətbəx heç bir vaxt qalmır. Veriş tez qutarıdır. Yox, veriş bəli, çox tez qutarıdır. Az olsun, saz olsun məncə. Mən hər zaman onun tərəfdarıyam. Yemək hazırlamayıb deyə, nə tərdindir ötür. Bir dəfə Aynur xanım dəvət edəndə, mənə də sarın sazdan gəlim, Allah bizə burada. İnşallah, inşallah. Mütləq, mütləq. Əziz tamaşaçılarımız, hər birinizə təşəkkürümü bildirirəm. Var olasınız, nə yaxşı ki, siz varsınız, bizi izlədiniz. Sonda hər zaman olduğu kimi təşəkkürlərim olacaq Lasiti mağazasından. Biri-birindən gözəl geyimləri təbii ki, Lasiti-dən əldə edə bilərsiniz. Gedirəm ora, o qədər gözəl geyimlər var ki, bilmirəm hansını seçim. Və çalışıram ki, hər gün birini geyinim. Əziz tamaşaçılarımız, bir daha təşəkkürümü bildirirəm və inşallah sabah eyni vaxt, eyni məkanda görüşmək ümidi ilə sonda hər birinizə təşəkkürümü bildirirəm. Aynı uğurlarım bol olsun. Mübarizənə təşəkkürümü bildirirəm. Çox sağ ol, gəldin. Bizimlə bərabər oldun. Gözəl bir ifayla sizlərlə bu günlük sağolaşırıq. Axan saylar gözəldir, kənd həyatı layla layla gözəldir. Ağ dumanı göy səması düşübdür, ürəyimə kənd havası düşübdür. Keçək gedək Tovuz Şəmkir Qazaqdan, ürəyimə kənd havası düşübdür. Qoy söyləyim ürəyimin sözünü, arzuladım qulaqların gözünü, böyüklərin söhbətinin sözünü, ürəyimə kənd havası düşübdür. Buz bulaqlar axan saylar gözəldir, kənd həyatı layla layla gözəldir.
havası düşübdü. Yüreğime kent havası düşübdü. Buz bulaklar akan saylar gözeldi. Kent hayatı layla layla gözeldi. Ağ dumanı göy seması düşübdü. Yüreğime kent havası düşübdü. Kettir bizim ömrümüzün evveli, üstümüzde Tanrı eli Hakk eli. Yıl bohçanı kende gede yay deli, yüreğime kent havası düşübdü. Oy söyleyim yüreğimin sözünü, arzuladım bulakların gözünü. Büyüklerin söhbetinin sözünü, yüreğime kent havası düşübdü. Buz bulaklar akan saylar gözeldi. Kent hayatı layla layla gözeldi. Ağ dumanı göy seması düşübdü. Yüreğime kent havası düşübdü. Buz bulaklar akan saylar gözeldi. Kent hayatı layla layla gözeldi. Ağ dumanı seması düşübdü. Yüreğime kent havası düşübdü. Buz bulaklar akan saylar gözeldi. Kent hayatı layla seması düşübdü. Yüreğime kent havası düşübdü. Buz bulaklar akan saylar gözeldi. Kent hayatı layla layla gözeldi. Ağ dumanı göy seması düşübdü. Yüreğime kent havası düşübdü.